Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin maliyyə dəstəyi ilə Müstəqil Nəqliyyatçılar Məsləhət və İnformasiya İctimai Birliyi Nəqliyyat Vasitələri İdarə edən Müharibə İştirakçılarının Problemləri, Həlli Yolları və Perspektivlər adlı layihə çərçivəsində müharibə iştirakçısı olan sürücülər, fiziki qüsurlu şəxslərlə və avtobus sürücüləri ilə görüş keçirib. Xaliq Faiqoğlu şirkətinin təlim mərkəzində baş tutan tədbirə Müstəqil Nəqliyyatçılar Məsləhət və İnformasiya İctimai Birliyinin sədri, hüquqşünas Ərşad Hüseynov, ekspert Elmə Məddin Muradlı, Qarabağ Qaziləri İctimai Birliyinin təmsilçisi Rey Kərimoğlu, sürücülər və müharibə iştirakçıları qatılıblar. Çıxış edənlər bildirib ki, istər 1-ci Qarabağ, istərsə də vətən müharibəsində iştirak edən qazilər dövlət tərəfindən pulsuz avtomobillərlə təmin olunur. Müşahidələr göstərir ki, fərdi avtomobillərlə təmin olunan qazilərlə bağlı spesifik problemlər mövcuddur. Qarabağ qaziləri, birinci növbədə Qarabağ qaziləri başda olmaqla, ümumiyyətlə bu tipli belə deyək, fiziki imkanlarında hansısa məhdudiyyətlər olan şəxslərin yollarda, nəqliyyatda hərəkəti ilə bağlı qayğılar, suallar, belə çətinliklər, təəssüf ki, bu var. Amma bir yaxşı söz var, bilirsiniz, deyir ki, əlilliyi olmaq bu, belə deyək də, fərqlilikdir. Bu, haradasa bir çətinlik deyil, bir problem deyil. Bu sadəcə fərqlilik, cəmiyyət fərqlidir, cəmiyyət rəngarəngdir. Cəmiyyətdə hər cür adam olmalıdır. Fiziki imkanları yaxşı, güclü, nə bilim, idmançı, o birisi də deyək ki, biraz zəif. Nə bilim, adam onsuz da yaşlaşanda fiziki imkanları cavanlarının eyni olmur. Və bunu da hamımız bilirik, hamımız gözəl bilirik. Bax, bu fərqlilər içərisində gözəl yaşamaq üçün qanunvericiliyimiz var, cəmiyyətdə yanaşmalar var. Ərşad müəllim bizim tanınmış bu sahə üzrə ekspertdir. Əvvəla mən Elməddin müəllimə, Ərşad müəllimə də bizi bura dəvət etdiyinə təşəkkür edirik. Onların təşkilatı, fərdləri, özləri də fərd olaraq bu nəqliyyat sektorunda çox böyük işlər görürlər, ictimaiyyət adamları olaraq. Mən xüsusilə Azərbaycan Respublikası Prezidentinin yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyini minnətdarım bildirirəm, təşəkkür edirəm ki, həmişə vacib layihələr dəstəkləyirlər, dəstək verirlər bu layihələrə. Bu layihənin əhəmiyyəti böyükdür, çox vacib bir layihədir. Çünki bugün burada sizlə görüşdü, sonra qadirlərlə bir görüş olacaq, sonra Respublikada böyük bir konferans olacaq, yəni bununla bitməyəcəkdir, sonra layihə sonu. Necə ki, biz də layihələrdə sonda bir məktub hazırlayırıq, hesabatda rastlaşdığımız məsələlər, həlli yolları, müzakirələr, müraciətlər olacaqdır inşallah. Bu da öz həllini tapacaqdır o şəkildə. Çalışacağıq və həm də güman edirik ki, dövlətimiz və cənab prezident bu məsələdə qazilərə öz dəstəyini göstərəcək. Yəni, bilərəkdən və yaxud da bilməyərəkdən edilmiş əməllərdir. Bunu da hansısa formada yoluna qoymaq lazımdır ki, o nəqliyyat vasitələri istənilən halda idarə olunmalıdır. Yəni, bunu indi, cərmə var deyə adam aparıb onu həyətində saxlayıb, içində toyuq cüzə saxlayası deyil. Yəni, bunu verib ki, bu əlil öz güzaranını təmin edə bilsin, qazi öz işlərini idarə edə bilsin. Müharibə iştirakçıları cəmiyyətin həsas təbəqəsi olduğu üçün onların bütün problemlərinin həll istiqamətində əməl işlərin görülməsi zəruridir. Qeyd edək ki, tədbirdə qaziləri və sürücüləri maraqlandıran suallar da cavablandırılıb.